Afrikadan İraqa gələn vəsaitləri 400 milyarda çatan çəyirtkə dəstəsi Türkiyə sərhəddinə yaxınlaşır. Hal-hazırda çöl çəyirtkələri gündə 150 kilometr məsafə qət edir. 1 kvadrat kilometr ərazidə olan 40-80 milyon çəyirtkənin gün ərzində 35 min insana yetəcək qədər qida mənimsədiyi deyilir. Türkiyə Kənd Təsərrüfatı Mühəndisləri Palatası çöl çəyirtkələrinin koronavirusdan daha təhlükəli olduğunu vurğulayıblar. Azərbaycanlı ekoloq Telman Zeynalov açıqlamasında çəyirtkələrin Azərbaycan ərazisinə hücumunun mümkün olduğunu qeyd edib. Stat: Onlar üçün sərhəd qoyulmayıb. Hara gəldi keçə bilirlər. İndi də hər yer quraqlıqdır. Ona görə çöl çəyirtkələri yem axtarırlar. Azərbaycana da keçə bilərlər, amma heç bir qorxusu yoxdur. Çəyirtkə hücumunun koronavirusdan daha təhlükəli olması fikrinə isə münasibətdə ekoloq bildirib ki, deyilən hər sözə inanmaq lazım deyil. Stat: Kim nə deyirsə, hər sözə qulaq asmayın. Koronavirus bütün dünyanın iqtisadiyyatını çöktürə bilər. Çəyirtkə isə bir sezonluq gəlib. Məhsulu yeyib gedəcək. Qiymətlər qalxa bilər. Əgər çəyirtkələr kənd təsərrüfatı ərazilərinə hücum etsə, çörəyin qiyməti bahalaşacaq. Onlar əsasən taxılı məhv edirlər. Bu isə uzun müddətli davam edə bilməz. Çünki əldə etdikləri qidanı yedikdən sonra çöl çəyirtkələri özlərinə başqa məkanlar axtarmağa başlayırlar. Statın sonu.